Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Mənim bugünkü gün çıxışım Qarabağ mövzusu barəsində olmayacaq. Qazilərimiz, şəhidlərimiz barəsində olmayacaq. Allah şəhidlərimizə rəhmət eləsin. Mənim bugünkü mövzum Eldar Mahmudov, keçmiş Milli Təhlükəsizlik Naziri. Eldar Mahmudov, mən həmişə dediyim kimi, səni kimi şərəfsizlərin əli bura kimi yox. Bax, bura kimi başını düz burası kimi qana batıb. Sənin Azərqaz Bank səhvələ məsələ bağlanır. Köhnə oranın deputatı Ağdaşdan seçilən Çingiz Əsədullayev qara pulların yulması. Nə vaxta kimi sakit yanacaqsın, ha? Deyəcək ki, cəmat bunun şəkil niyə göstərdiniz? Çingiz Əsədullayev. Şəxsən məndən 1 milyon 200 dollar pul almışsam, mən bunu bundan ikinci kərəm edirəm. Və məndən küllü miqdarda brilliant qaşlar qoymuşsan ora. 1 karat, 2 karat, 5 karat pütöv qaşlar. Eldar Mahmudov həmin vaxt Milli Tərkəsiz Nazir idi. Sən ortağın idi. Kim ki səndən böyük kredit götürürdü? Böyük. O düşürdü Eldar Mahmudovun caynağına. Məni kimi bəlkə onlarla iş adamları Azərqaz Bankdan kreditlər götürüb, götürəndən bir gün sonra Milli Təhlükəsizlik Naziri öz quldur dəstəsi ilə qonurdu həmin iş adamlarının başına və o pulu alırdı. Cəmaat da qalırdı çapalıya-çapalıya. Mən bunu yalan demirəm. Hamı bilir ki, Azərqaz Bank sənlə Eldar Mahmudovun o şərəfsiz beqeyrət oğraşın bir cəmaatın vurulması makinası olur. Bu şəkil Arif. Niyə bunu göstərdim? Azərqaz Bankın zərgəri. Tanıyanlar tanıyır. Necə oldu? Arifi tutduz. Arif top kimi adam. 48 yaşında adam özünü istintak təcrizxanasında astı. Bax, bu qatı açılmamış cinayəti niyə ört bastırırsınız? Bilirsiniz niyə? Qoy mən deyim. Mən Simbay'dan milyon nə qədər kredit götürmüşdüm. Və mənə kimi 3-4 adam var idi kredit götürənlər. Biri Göranboy Vidadı, səhv eləmirəmsə, kübrə məhsullarına məşğul olan. Həmin brilliant qaşları Arifin əli ilə dəyişmişdir. Və Arifi tutub aparmışdı Eldar Mahmudov MTN-ə ki, Arif bu bir yanda açılsa özü ölmüş bir. Mən gəlib qızılları götürəndə, mənim də zərgəridən az da olsa başım çıxır. Dedim, bu qaşlar şüşədir, hanı mənim qaşlarım? Həmin an şərəfsiz köpəy oğlu, mındar köpəy oğlu, elə bilsə söhbət yaddan çıxıb, söhbət yaddan çıxmıyor. Mənə 1 milyon 200 pulu ödəzdirib, şüşələri mənə verdiniz ki, bu sənindir. Sənin yanındakı bu beqeyrət, Azərbaycan xalqını yerə çöktürən iş adamlarını, hər şeyindən əlinə alan bu oğraş, oğraş binamız Eldar Mahmudov. Onun əli ilə ki, səsvi çıxatsan, özü ölmüş bir. Və Arifi məcbur elədir. Arif özünü astı, top kimi adam özünü astı öldürdü. Bu qatı açılmamış cinayəti niyə işıqlandırmaq lazım deyil, hə? Hörmətli Əlin Ağiyev. Bugünkü gün Dövlət Təhlükəsizlik Xidmətinin rəisi. Üzümü tuturam Vilayət Eyvazova. Daxili İşlər Naziri. Üzümü tuturam Kamran Əliyev, Baş Prokuror. Eldar Mahmudovun dövründə olan özü kimi quldur şərəfsiz Daxili İşlər Naziri Gey Ramin Yusupov və Buratino limonatın monopolisti Karalov, Zakir Karalov Duysoğlu. Bunlar bir qrup quldurlar tərəfində neçə-neçə belə Arif kimi zərgərlər özlərini intihar həddinə çatdırdılar ki, işlərin üstü açılmasın. Mənim sizlərə adınızı çəkməyim məqsədim. Nə vaxta kimi Eldar Mahmudovun bağlı cinayətləri, törətdiyi cinayətlər bağlı qalacaq. Olmayan Eldar Mahmudov kimi şərəfsizlərin əlində sizin də gizli video görüntüləriniz var. Mən əminəm ki, nə Əlin Ağıyevin, nə Vilayət Eyvazovun, nə də Kamran Əliyevin tarixi boyu ailəsinin video şəkili həmin bu oğraş
Eldar Mahmudov da ola bilməz. Ona görə sizdən bir daha xahiş edirəm. Mənim bu çıxışımı elə bilin yazılı sürətdə bir ərizə kimi qəbul edib. Həmin bu rəhmətli Arifin ölüm səbəbini araşdırasınız ki, necə türməyə düşdü, necə bu adam öldü və sonda Maqsud Mahmudovun 1 milyon 200 dəyərində Azərqazın Sumqayıt filialından dollar kredit götürüb, krediti bağlayan günü necə olur? MTN gəlir, deyir, qoyduğu brilliant daşlar hamısı şüşədir. Əgər şüşə idisə, həmin vaxt qəbul eləyəndə niyə Maqsud Mahmudova 1 milyon 200 dollar verilirdi? Əgər onlar şüşə idisə, niyə görə Maqsud Mahmudov pulu ödəyən vaxtı onu həbs eləmirdilər? Əgər onlar şüşə idilərsə, niyə görə apardılar Maqsud Mahmudovu Milli Təhlükəsizlik Nazirinə dedilər səsvi çıxarma, bu şüşələri götürür get-gilər. Azərbaycan Prezidenti İlham Əliyev, nə qədər ki Eldar Mahmudov kimi şərəfsizlər, quldurlar, cinayətkarlar çöldə olacaq. Siz onun yanındakı dəstəsini koronavirus adı ilə Çoğdarov kimləri Azərbaycana həbsdən 15 il alıb azad edirsiniz. Bilin ki, sizin şantajınızı və sizin ailənin şantajını hər dəfə sizi şantaj edə ilə o öz cinayət əməllərinə davam edəcəkdir. Sağ olun, əziz izləyicilər.